Mütəllim Dəmirovu bura dəvət etmək istəyirik. Mütəllim bura buyur lütfən. Bura. Və bir canlı ifa istəyirik səndən. Sabah erkən bir canlı ifa ilə bu dəqiqə orada əyləşirsən, yəni ayaq dayanırsan, yəni fərq artıq yəni seçim sənindir. Gəlin bir mahnı eşidək mütəllimdən, ondan sonra isə söhbətimiz davam edəcək. Başlayaq. Hazırdır hər şey. Aha, okey, başladık.
neyse nefesin, nefesi doğulara ana neçin çaldıdıra. Hasretle bakma gülüm Ustadımız eğer Alim Qasımov bu dəqiqə seyredirsə, bəlkə də çox razı qaldı bu ifadan, çox razı qaldı. Yəni ifadan tərzdən də bəllidir o dəqiqə. Mütəllim, lütfən əyləş, lütfən.